Adım İbrahim Şahzad, grafik dizayn kursunu tamamlayatır mən. Kursa baktım, imdə ilə yaxşı etibsən dedi, kəsb ürgen dedi. Birinci gəl baktım, korku bastı. Gən, axırı gələ verdim ki, ürgen şi getdim ucu bir ilə bən. Birinci ayda rəsim 40 iş ürgen deyik. İkinci ayda ucu qıyırraq nəsələn ürgen deyik. Az üçüncü ayda nən ürgen yatımız indi illüstratörünün. Birinci makap koyup ki, illüstratör. Ustaz sıraca dərsi zor ötədi, qızıqlı. Çünərlədi. Hər xil üyəzibə, hər xil işləş. Birinci asallarını bəl başladı ki, asıl-asılana qıyılara, motivasiya bəl duradı. Ustaz ki, sıraca hər xil iş boyunca nə aytıb bələdi, qaytısı yonacı, qaytısına doğru gələdi aşıqlanı. Dizaynı türləri köp, nə poligrafiya, isimim, web dizayn. Ma isimim iki yakadı. Ma köp rakışı doğru gələdi, hazır ki nəyəm. Əli yenə 3D nədəm işləş oylaq durdu hazır. Ama 3D oyunu açtığım işe şöyle tutmanızdır. En kattan maksadım şu, prosta bakta yaşayış buldu.